Məşhur sahibkar və ekspert Abi Corcun Sən İnnovativ Olmalısan adlı kitabını artıq Azərbaycan dilində oxuya bilərsiniz. Sən İnnovativ Olmalısan kitabı kollektiv şəkildə dünyada milyonlarla insanın həyatını dəyişən heyrətamiz innovasiyaları təqdim edir və bütün inancılardan olan İsrail innovatorlarının niyə dünyanı yaxşılaşdırmaq istədiklərini araşdırır. Bu hekayələr İsraillilərin acıları doydurmağa, xəstələri sağaltmağa, aciz vəziyyətdə olanları müdafiə etməyə və səhranı gülüstana çevirməyə necə kömək etdikləri haqqındadır. İsrail dünyanın ən vacib problemlərinin həllində qeyri-mütənasib şəkildə böyük rol oynayır. Bunu Tikun Olam ruhu ilə dünyanı yaxşılaşdırmağın yahudi konsepsiyasına uyğun şəkildə həyata keçirir. İsraildə startapların inanılmaz dərəcədə məhsuldar fəaliyyətini təsvir edən Startap Milləti kitabından sonra nəşr edilən Sən İnnovativ Olmalısan kitabı dünyanı daha da yaxşı yerə çevirmək haqqında hekayədir. İnsan həyatını xilas etmək və yüksək məqsədlərə xidmət etmək ideyasının birləşdiyi İsrail innovatorları qeyri-adi qabiliyyət və məhsuldarlıqla fəaliyyət göstərir. Kitabda təqdim edən hekayələr də dünyanın bu hissəsində qaranlığı yaran işıq kimi saçır.